Paşinyanın həyat yoldaşı Anna Kopyan Tehran şəhərində keçirilən kongresdə iştirak etmək üçün İrana səfər edib. Akopyanı yüksək səviyyədə qarşılamaq üçün İran rəhbərliyi, necə deyərlər, əməlli başlı səy göstərib. Bununla da İran Ermənistana sevgisini Anna üzərindən bir daha nümayiş etdirmiş oldu. İran Prezidenti İbrahim Rəisinin kongres iştirakçılarını qəbulu zamanı Paşinyanın həyat yoldaşı Anna Akopyana xüsusi sevgi ilə yanaşılıb. Xanım Akopyan məclisdə yuxarı başda. Prezident rəisi və Xarici İşlər Naziri Abdullayanın yanında əyləşdirilib. Anna Kopyan ona görünməmiş imkan yaratdığına görə İran Prezidenti və birinci xanımına təşəkkür də edib. Hələ bu azmış kimi Akopyana çadıra geyindirib, məçidə də aparıblar. Məçidlərdə donuz saxlayan, İslam dinini və müsəlmanları təhqir edən ölkənin baş nazirinin xanımını, özünə İslam ölkəsi deyən İranın birinci xanımı məçidə aparıb. O da yetməyib, Annanı Həzrəti Fatimə Məsumənin məqbərəsini ziyarətə də aparıblar. Daha keçmişdi, dəstnamaz aldırıb, namaz da qıldırsaydılar, tam yerinə düşərdi. Əslində, 2 ay əvvəl Paşinyanın parlamentdə oturub təsbih çevirəndə ürəyindən keçənlərin İrandan gəldiyini bilməliydik. Yəqin Paşinyan və ailəsi günahlarını yumağa çalışırlar. Amma necə deyərlər, iman ayrı, İran ayrı. Burada Paşinyanın və xanımının nə etdiyi bizə maraqlı deyil. Bizə maraqlı olan canıb qonşumuzun düşmənə qucaq açması və riyakarlıq etməsidir. İran qafanda konsulluq açdı, yetmədi. Paşinyanı Quran ayəsi ilə qarşıladı, yetmədi. İrəvanla Tehranı qardaşlaşmış şəhər elan etdi, yenə yetmədi. İndi də Anna Kopyanı məscidə aparmaqla İslam dinini ələ saldı. Biz nüfuzlu qadınların beynəlxalq kongresində İranın birinci xanımından Anna Kopyanı məscidə aparmağı yox, ona dağıdılmış Qarabağ məscidlərinin fotolarını göstərməsini gözləyirdik. Amma yenə təəccübləndik və bir daha əmin olduq ki, Molla rejimi üçün dini dəyərlər önəmli deyil.